Həyat verilişi hər zaman olduğu kimi mədəniyyət xadimlərimizin yanındadır. Bu dəfə daha bir sevimli bəstəkarımızı yada salırıq. Bugün 66 yaşını qeyd edən Mansurovlar ailəsinin görkəmli nümayəndəsi Eldar Mansurov. Bu şəkil 1952-ci ildə çəkilib. Şəkildə mənəm Eldar Mansurov. Bir yaşım ola olmaya, yox hələ olmaz. Bir də babamdır, Məşət Süleyman bəy. Mən babamı xatırlamıram. Yəni ki, mənə deyirdilər ki, həmişə ki, biz sənin yadında qalmıb biz. Babamın mətəni olub, valla dirəm. 3 yaşım olub, onda ağlım kesmirdi. Mən bilmirdim ki, yəni baba kimdir, nedir, bu cürə. Məşədi Süleyman bəy Mansurov o zaman bəlkə də təsəvvür edə bilməzdi ki, qucağında saxladığı bu körpə böyüyüb bəstəkar olacaq. Təsəvvür etməsə də yəqin ki, təxmin edə bilərdi. Çünki o, görkəmli tarzən, Azərbaycan SSR xalq artisti Bəhram Mansurovun oğlu idi. Azərbaycan musiqi mədəniyyətinin və bəstəkarlıq məktəbinin inkişafında böyük töhfələr verən Mansurovlar ailəsinin tanınmış musiqiçi və tarzən nümayəndəsi Bəhram Mansurovun ailəsində dünyaya göz açan görkəmli bəstəkar Eldar Mansurov 66-cı ad gününü qeyd edir. Qırxdan çox musiqi əsərinin, 50-dən çox film və tamaşa musiqisinin müəllifi, istedadlı və son dərəcə populyar bəstəkar Eldar Mansurov yazdığı gözəl mahnılarla böyük şöhrət qazanıb. Bunu o özü də etiraf edir. Buna baxmayaraq mahnı janrını heç vaxt ciddi janr kimi qəbul etməyən bəstəkarın ən böyük arzusu simfonik musiqi yazmaq olub. O, yaradıcılıq fəaliyyət ərzində buna nail ola bilib. Simfonik əsərləri dəfələrlə dinləməyi xoşlayıram. Məsələn, mən bu gündə ən çox sevdiyim janr simfonik musiqidir. Ən çox sevdiyim bəstəkar Beethovendir, yəni ən çox onun əsərlərini mən dinləyirəm. Mənim böyük arzum oydu ki, mən bir simfonist, bir bəstəkar kimi daha çox fəaliyyət göstərim. Və elə də oldu, yəni ki, bitirəndən sonra konservatoriyanın neçə illər, mən deyərim ki, əsasən ancaq yazırdım kamera və simfonik əsərlər. Eldar Mansurovun nəsil ağacı böyük köklərə sahibdir. Onun babası Məşədi Süleyman bəy dövrünün ziyalı şəxslərindən idi. O, alman, fransız, ingilis, italyan, rus, fars, türk dillərində sərbəst danışıb. Onun atası Məşədi Məlik bəy Mansurov isə hələ 19-cu əsrdə İçəri şəhərdə öz evində təşkil etdiyi muğam məclisləri ilə Bakıda ilk muğam məclislərinin yaradıcısı olub. Məşədi Məlik bəy tar, kamança, dəf, qoltuq sazı və 7 dilli qarmonda mükəmməl ifa edib. Mansurovlar bəy nəslinin layiqli nümayəndələrinin biri Eldar Mansurov, Məşədi Süleyman bəy Mansurovun nəvəsi, Tarzən Mirzə Mansur Mansurovun qardaşı nəvəsidir. Bu barədə bəstəkar müsahibələrinin birində danışır. Mansurovlar nəsli deyərdim ki, varlı nəsildən olublar, yəni ki, İçəri şəhərdə tanınan adamlar olublar. Bunların təkcə mülkləri deyildi, yəni ki, orada mülklərdən başqa bunların deməli çoxlu dükanları olub, çoxlu şəhərdə biraz qıraqda deməli neft quyuları olub. Varlı nəsildə olduqlarına görə çox şeylər olublar İçəri şəhərdə. Hətta deyərdim ki, İçəri şəhərdə tut ağacı deyirlər indi ora. Oranın keçmiş adı Ağasalah meydanıdır. Həmin o meydanı mənim babamın babası Ağasalah bəy onu eləyib. Yəni o meydanı salıb, onun adında qalıb. Uzun illər o meydan Ağasalah meydanı adlanırdı. Bu vaxta qədər Eldar Mansurov və ailəsi haqqında bir çox filmlər çəkilib. Bunlar arasında 2012-ci ildə çəkilən Hələ Yaşamağa Dəyər, Babam və Mən filmlərini qeyd etmək olar. Onun iştirakı ilə çəkilən televiziya verilişlərinin isə demək olar ki, sayı hesabı yoxdur. Odur ki, tamaşaçılar onu yaxşı tanıyır desək, yəqin ki, yanılmarıq. Qısa da olsa bəstəkarın tərcüməyi halına nəzər salaq. Eldar Bəhram oğlu Mansurov 28 fevral 1952-ci ildə Bakıda, İçəri şəhərdə anadan olub. Musiqiçi ailəsində tərbiyə alan Eldar ilk musiqi təhsilini 1968-1972-ci illərdə Asəf Zeynallı adına orta ixtisas musiqi məktəbinin fortepiano sinifində alıb.
1974-1979-cu illərdə Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Konservatoriyasının bəstəkarlıq fakültəsində professor Cövdət Hacıyevin sinifində təhsil alıb. Gənclik illərində Eldar Mansurov müxtəlif rock qruplarının tərkibində bir çox musiqi forumları və rock festivallara qatılıb. 1969-cu ildə Experiment OK adlı məşhur qrupda pianoçu kimi işləməyə başlayıb. 1970-ci ildə Məşəl qrupunun tərkibində nüfuzlu Qızıl Payız rock musiqi festivalına qatılıb. Eldar Mansurov 7 gözəl rock operası, Kleopatra və Olimp rock baletləri, 5 simfoniya, mahur hindi simfonik muğamı, skripka və simfonik orkestr üçün konsert, bir çox simfonik, kamera və xor əsərlərinin müəllifidir. 24 filmə və 27 tamaşaya musiqilər bəstələyib, 3000-dən artıq mahnı və instrumental musiqi yazıb. 1983 və 1987-ci illərdə Səmərqənd şəhərində keçirilən beynəlxalq simpoziumda muğamların tarixi üzrə məruzələrlə çıxış edib. Onun muğamın tarixi ilə bağlı məqalələri bir neçə dəfə Azərbaycanda, Fransada, Almaniyada və Rusiyada nəşr olunub. Elmi məqalələrlə yanaşı Eldar Mansurov 10 ildən çox atası Bəhram Mansurovun tarda ifasında bütün muğamları, qədim dəramənd, rəng, diringə, təsnif və bir çox el havalarını nota salıb. Eldar Mansurovun Bəhramnamə əsəri Bəhram Mansurovun əziz xatirəsinə həsr olunub. 2005-ci ildə Heydər Əliyev adına sarayda Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın dəstəyi ilə Bəhramnamə layihəsinin təqdimatı keçirilib. 1981-ci ildən SSRİ, sonralar isə Azərbaycan Bəstəkarlar İttifaqının, 1999-cu ildən Azərbaycan Kinematoqrafçılar İttifaqının üzvüdür. Azərbaycan mədəniyyətinin inkişafındakı xidmətlərinə görə 2005-ci ildə əməkdar incəsənət xadimi, 2012-ci ildə xalq artisti fəxri adlarına layiq görülüb. 2012-ci il fevral ayının 21-dən Azərbaycan Respublikası prezidentinin fərdi təqaüdçüsüdür. 2007-2012-ci illərdə Azərbaycan Bəstəkarlar İttifaqının katibi vəzifəsində işləyib. Ailəlidir, 2 oğlu var. Eldar Mansurovun atası Bəhram Mansurov zəmanəsinin ən görkəmli ifaçılarından idi. O, muğamlarımızı dünyaya tanıtdıran ilk musiqiçilərdən olub. Ondan da əvvəl Məşədi Süleyman bəy, milli musiqi alətimiz olan tarı, özü ilə hər zaman səfərə getdiyi ölkələrə apararmış. Çünki sevimli musiqi alətini, harda olmasından asılı olmayaraq ifa etməyi və tanıtmağı sevirdi. Bu barədə Eldar Mansurov Babam və Mən filmində danışır. Burada Azərbaycan Tarix Muzeyində babam Məşədi Süleyman bəyin bəzi əşyaları qorunub saxlanır. Məsələn, bax bu tardu. Bu böyük tardır, bu kiçik tardır Məşəd Süleymanın. Bunu o vaxtı atam gətirib gəldi Məşəd Süleyman rəhmətə gedəndən sonra muzeyə təhvil verdi, yəni ki, muzeydə saxlansın. Yəni ki, başqa əşyalarına bir yerdə bu tardı verdi. Ailə dəyərlərini hər zaman üstün tutan Eldar Mansurov atasının əziz xatirəsinə böyük əsər həsr edib. Bəhramnamə əsəri 1971 və 1975-ci illərdə UNESCO tərəfindən ilk dəfə muğam ifaları val şəklində çap edilən Bəhram Mansurova aiddir. Bunun əsasında işıq üzü görən Bəhramnamə layihəsi əvvəlcə albom şəklində musiqi sevərlərə təqdim olundu. Daha sonra isə böyük konsertlə tamamlandı. Burada Eldar Mansurov orijinal sintez yaradıb. O, simfoniya, rock və muğamı birləşdirərək onları cazla daha da rəngarəng edib. Bəhramnamədə səslənən hər bir kompozisiya musiqiçilərin ifasında Şərq və Avropa motivlərinin vahid formasıdır. Bəhramnamə nə idi? Yəni, bütün bu illər boyu onun daxilində gedər, çünki Bəhram Mansurovun oğludur. Bəhram Mansurov tarixdir də, Azərbaycan sənətində böyük tarixdir. Belə bir ailədə doğulub böyüyüb. Yəni, ithafdır bir tərəfdən də atasına, digər tərəfdən də götürəndə bütün bu parçalar bizim muğamımızla, dəryalar olan muğamımızla bağlı idi. Ancaq ki, müasir estrada istiqamətində. Mahnı janrı onu bir o qədər də cəlb etməsə də, Azərbaycanın bir çox estrada müğənnisi məhz Eldar Mansurovun yazdığı mahnılarla populyarlıq qazanıb. Onlar arasında xalq artistləri Brilliant Dadaşova, Aygün Kazımova, Faiq Ağayev və başqalarını misal göstərmək olar.
Lakin Eldar Mansurova dünya şöhrəti qazandıran mahnısı şübhəsiz ki, bayatılar oldu. İlk dəfə 1989-cu ildə o vaxt Azərbaycan estradasının yeni ulduzu Brilliant Dadaşovanın ifa etdiyi bayatılar mahnısı dərhal populyarlıq kazandı və 1990-cı ildə Melodiya şirkəti tərəfindən val şəklində böyük tirajla çap olunaraq keçmiş Sovet məkanında geniş yayıldı. Şair Vahid Əzizin sözlərinə yazılmış bayatılar bugünə kimi tamaşaçıların ən sevimli mahnıları sırasındadır. Da oxuyanda dərsdən çıxmışdım və Eldar Mansurov o axşamı zəng eləmişdi mənə ki, "Enstitə dərsdən çıxarsan, mütləq gələrsən bizə mahnıya qulaq asacağıq. Mən sənə bir mahnı göstərəcəm." Və dərsdən elə də oldu. Dərsdən çıxdım, düz getdim Eldar Mansurov ilə. Biz bir yerdə qulaq astıq mahnı, eşidən kimi əlbəttə mahnı mənə çox toxundu. Bu mahnı elə mahnıdır ki, ola bilməz ki, kiməsə toxunmasın. Eldar Mansurov peşəkar, əqiqi mənada çox peşəkar, bəstəkardır. Çoxları var ki, öz yazdıqları əsərləri aranjman edə bilirlər. Eldar müəllimdə bu xüsusiyyət də var ki, hələ bu barədə o danışmır, demir. Mahnıların bir çoxunu bir özü aranjman edir, faktik olaraq eləməsə də aranjmançının yanında öz istəklərini, fikirlərini çatdırılmaya görə olur. 30 ilə yaxındır ki, bayatılar müxtəlif interpretasiyalarda səslənir və dünyanın məşhur musiqiçiləri tərəfindən disklərə yazılır. Bunlar arasında Rumıniyalı musiqiçi və DJ Edward Maya'nın işlədiyi versiyanı da göstərmək olar. Bayatılarla yanaşı Edward Maya Azərbaycanlı bəstəkarın Melodiya mahnısını da yeni aranjmanda işləyib. Təbii ki, müəllifin öz razılığı əsasında. 2010-cu ildə yanvar ayında Edward gəldi Bakıya. O vaxt hələ onunla tanış olduq. Melodiya musiqim var mənim, yəni görmüşsünüz çox kimi. Mənim yeganə klipim bu. O musiqini mən ona təqdim edirəm. Dedim ki, "Bəs mənə gəl ki, bunun üzərində işləsən yaxşı olar." Melodiyanın əsas temasından istifadə edib bir parça. Yəni ki, indi bayatılarda da elə ki, istifadə edib. Bayatılar bu şedevrdir. Elə böyük bir şedevrdir ki, səhv eləmirəmsə, bir 15 variasiyası var bu mahnının. Dünya miqyaslı mahnı olub. Və əfsanəvi bir mahnıdır. Eldar Mansurov möhürünü qoyub bu mahnıya. Bu Eldar Mansurovdur. Bir dəfə Türkiyədə mənim dostlarımdan biri dedi ki, sənin o bəstəkar dostun nə biçim insandır deyib, bu qədər mahnını bu nə zaman yazır? Çünki Türkiyədə də Eldarı bəstəkar kimi yaxşı tanıyırlar və çox məşhur türk müğənniləri Eldarın bilirsiniz ki, məşhur əsərlərinin bir çoxunu da onlar sevə-sevə ifa edirlər. Dedim, bilirsiniz, Eldarı tanımaq üçün, Eldarın şarkılarından öncə özünü bir tanımaq, görüşmək, söhbət etmək lazımdır. Biləndə ki, o nə qədər mənəvi, zəngin bir mənəviyyatı var, onun özünün bir necə böyük bir mənəvi dünyası var, onda biləcəksiniz ki, o mahnılar, o şarkılar necə yaranır. O türklərdə bir söz var, deyir, 10 barmağında 10 mərifət. Yəni, onların təbiri üçün desək, Eldarın həqiqətən 10 barmağında 10 mərifət də var, ləyaqət də var, qeyrət də var və ona görə onun hər kəsə xoş gələn böyük bir sənəti var. Bayatılar mahnısını əcnəbi müğənnilərlə yanaşı Azərbaycanda Aygün Kazımova, Faiq Ağayev kimi populyar estrada müğənniləri ifa edib. Bəstəkarın Nahid Hacızadənin sözlərini yazdığı Ulu Torpaq mahnısı da dinləyiciləri tərəfindən rəğbətlə qarşılandı. Bu mahnı Eldar Mansurovun yaxın dostu, xalq artisti Mübariz Tağıyevin yaradıcılığında bir vizit kartına çevrildi. Qalx, qalx, ulu torpaq, qalx, qalx, ulu bayraq, qalx, qalx, sən ey mərd xalq, yer titrəsin məhvərindən.
Hər bir müğənninin taleyində bir mahnı olur. Mənim də bəxtimə belə bir belə deyək, mahnı Eldar tərəfindən yazıldı. Ulu torpaq müharibə illəri idi. Yəni mənim vəsiqəmə döndü belə deyək. Və görün neçə illər keçib bu mahnı aktuallığını hələ itirməyib. Arxama günü əllər darda, ürəyimi göynər göynər dəstim, aha gözlük yetər. Qalq qalq ulu torpaq, qalq qalq ulu bayraq. Bu mahnı biraz elə bir vaxta yazıldı ki, torpaqlar əldən gedirdi. Bir-birinin ardıca itirirdik biz rayonlarımızı, şəhərlərimizi və s. Çox çətin bir məqamda yazıldı bu. Çox qısa müddətdə aranjiman olundu və s. Heç gözlənilmədən bir şeydi. Mənim yaradıcılığımın tarixində heç yadıma gəlmir ki, bir həftə ərzində ya iki gün, üç gün ərzində nəsə bir mahnı başlayaq işləməyə yazılsın. Bu, mənim sənət yolumda bir vəsiqə kimi oldu bugünkü günü. Eldar Mansurov deyəndə mənim gözümün önündə içəri şəhərin dar küçələri, çəp döngələrinin doğma abu havası, məşhur tut ağacının həm barı, həm kölgəsi, qədim qala divarları ilə çəmbərlənmiş 22 hektarlıq bir ərazinin qədim tarixi, onun qəhrəmanlıq salnaməsi gözümün önündə canlanır. Bu şairənə sözləri bəstəkarın uzun illərdir dostluq etdiyi əməkdar jurnalist professor Etibar Babayev deyir. Mansurovlar ailəsinə yaxşı bələd olan Etibar Babayev Eldarın böyük və qürur duyulacaq sənəti olduğunu qeyd edir. Eldar Mansurov eyni zamanda dostunun atası görkəmli şair Adil Babayevin yazdığı şeirlərə də bir çox mahnı yazıb. Eldarla əgər bir balaca tanışdığınız varsa, onun əsərlərindəki abu-havanı onun şəxsiyyətində də görəcəksiniz. Ən onun qaynağı onun şəxsiyyətidir. İnsanın, yaradıcı insanın bəzən özü ilə yaratdıqları arasında bir müxtəliflik olur. Amma Eldarda sənəti də, şəxsiyyəti də bir vəhdət halındadır. Onun sənəti kimi şəxsiyyəti də, həyatı da riyadan, boyadan uzaqdır. Və Eldar o bəstəkarlardandır ki, o mətni heç də musiqidən az bilmir hər hansı bir əsərində. Yəni bir mahnı yaranırsa, onun musiqisindən öncə mətnini Eldar seçir, mətnini bəyənir və o bəyəndiyi ruhuna yaxın olan bir mətnə musiqi bəstələyir. Bu insan çox optimist bir insandır. Mən heç vaxt görməmişim ki, Eldar müəllim məsəl üçün əhval ruhiyyəsi pis olsun, çox güclü bir insandır. Əgər sənin nəsə əhval ruhiyyən yoxdursa, bir saniyədə bu əhval ruhiyyəvi sənin düzəldəcək və elə bilir ki, bu haldan səni çıxardır. Bu insanı çox sevirəm. Çox dəyərli bir insandır mənim həyatımda. Bugünkü günümdə, bax bu işimdə məsəl üçün Eldar müəllimin çox böyük rolu var mənim karyeramda. Çox böyük rolu var. Bu insan gözəl mahnılar yazır, gözəl kompozisiyalar yazır, simfoniyalar və s. Və mən istəyərdim ki, Eldar müəllim 100 il yaşasın. Həyat verilişi olaraq xalq artistimizi ürəkdən təbrik edirik. Şərəfli ömür yolunuz gənclərə hər zaman örnəkdir. Sizin musiqinizlə neçə-neçə nəslin musiqi zövqü formalaşıb və formalaşacaq. Ürəkləri fəth edən bəstəkar kimi tanınmaq əsl sənətkar xoşbəxtliyidir. Hər zaman bu xoşbəxtliyi yaşayasınız.